Dövlət Gömrük Komitəsi tərəfindən Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidmətinə ümumilikdə dəyəri 7.6 milyon manattan çox olan qeyri-ərzaq məhsulları, dərman preparatları və tibbi ləvazimatlar təhvil verilib. Aksiya 2020-ci ilin sentyabr ayının 28-dən etibarən Azərbaycan Respublikasının ərazisində hərbi vəziyyət və qismən səfərbərliyin elan edilməsi ilə əlaqədar hərbi qulluqçuların qeyri-ərzaq məhsullarına olan tələbatının ödənilməsi. Habelə hərbi vəziyyət haqqında Azərbaycan Respublikasının qanunundan irəli gələn tələblərin icrasına töpə verilməsi ilə bağlı həyati yerlədib. Belə ki, gömrük orqanları tərəfindən ayrı-ayrı vaxtlarda hüquq pozma predmeti kimi götürülmüş 4 milyon 743 min 276,30 manat dəyərində qeyri-ərzaq məhsulları. Eyni zamanda müvafiq məhkəmə qərarlarının icrası məqsədi ilə 2 milyon 948 min 414 manat dəyərində müxtəlif adda dərman preparatları və tibbi ləvazimatlar gömrük orqanlarının vəzifəli şəxslər tərəfindən Azərbaycan Respublikasının Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidmətinin səlahiyyətli şəxslərinə təhvil verilib. Proses Azərbaycan Respublikası Baş prokurorluğunun əməkdaşlarının iştiraki ilə həyatı keçirildi.